Bir də xoş gördük, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır. Studiyada Əsmər Vəlisoydu. Ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrlə qarşınızdayıq. Başlayaq anonslardan. Dünya yenidən qapanmalara gedir. Meymun çiçəyi epidemiyası qurumları hərəkətə keçirdi. Xaçmazda ata və oğlu bıçaqlandı. Baş prokurorluq detalları açıqladı. Belə olmaz axı, bunu dedi, bilsin dedi, evlərə gedirik üstüsü. Məşhur filmin çəkildiyi ərazi niyə acınacaqlı vəziyyətdədir? Azərbaycan dövlət sərhədinin mühafizəsinin təmin edilməsində, ərazi bütövlüyünün qorunub saxlanılmasında və sərhəd mühafizə orqanları qarşısında qoyulmuş tapşırıqların yerinə yetirilməsində fərqləndiklərinə görə dövlət sərhəd xidmətinin bir qrup hərbi qulluqçusu təltif olunub. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən 2 nəfər 3-cü dərəcəli rəşadət, 1 nəfər 2-ci dərəcəli vətənə xidmətə görə, 4 nəfər 3-cü dərəcəli vətənə xidmətə görə ordenləri, 9 nəfər vətən uğrunda, 6 nəfər igidliyə görə, 99 nəfər isə hərbi xidmətlərə görə medalları ilə təltif olunub. Dövlət başçısının digər sərəncamı ilə polkovnik Bəhmən Babayevə, polkovnik Əyyub Məmmədova və polkovnik Nəsib Mirzəyevə general-mayor ali hərbi rütbəsi verilib. Hava hücumundan müdafiə bölmələri ilə taktiki xüsusi təlim keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, təlim zamanı S-300 favorit zenit raket komplekslərinin divizyonlarının döyüş heyətləri texnikanı hazır vəziyyətə gətirərək bir sıra tapşırıqlar yerinə yetiriblər. Təlimdə vacib obyektlərin hava hücumundan mühafizəsi, habelə şərti düşmənin raket zərbələrinin dəf edilməsi üzrə tapşırıqlar da müvəffəqiyyətlə icra edilib. Məşğələlərin keçirilməsində əsas məqsəd hərbi qulluqçuların nəzəri bilik və praktiki vərdişlərinin artırılması, həmçinin hava hücumundan müdafiə bölmələrinin döyüş qabiliyyətinin yüksək səviyyədə saxlanılmasıdır. Davam edirik. Sosial şəbəkələr sürətlə inkişaf edir. Onlardan biri də TikTok-dur. Son zamanlar yaranmasına baxmayaraq, sözü gedən sosial şəbəkə kifayət qədər məşhurlaşa bilib. Bu isə görünür, Avropanı ciddi narahat etməyə başlayıb. Qoca qitədə bu platformaya qarşı ciddi qadağalar tətbiq olunmağa başlayıb. Bəs buna səbəb nədir? Niyə Avropa TikTok-u qəbul edə bilmir? Avropa TikTok sosial şəbəkəsinə qarşı savaş açıb. Son günlər qoca qitədə ardıcıl şəkildə bu platforma ilə bağlı qadağalar sərtləşdirilir. Öncə 2023-cü ilin fevralında Avropa Komissiyası öz əməkdaşlarına, telefonlarına bu platformanı quraşdırmağı qadağan etdi. Maraqlıdır ki, qurum bundan bağlı normal izahat təqdim etmədi. Avropa Komissiyasının bu qərarı uzun müddət təşkilata üzv olan bir çox ölkənin media qurumunda ciddi tənqid edilmişdi. Çoxları bunu komissiya rəhbərliyinin daha çox avtoritarlaşması ilə izah edirdi. Ancaq tənqidlər nəticə vermədi və qoca qeytəni idarə edənlər TikTokdan əl çəkmək niyyətində deyillər. Bu dəfəki qadağalar əvvəlkindən daha sərtdir. TikTok mesajlaşma bölümünə yeni imkanlar əlavə etməklə funksionallığı genişləndirib. Bundan sonra istifadəçilər mesajlaşma bölümündə 32 nəfərdən ibarət qrup çatları yarada biləcəklər. Yaradılmış qrup çatlarında videolar paylaşmaq və onlara rəy bildirmək mümkün olacaq. Bu cür çatların istifadəçiləri yaradıcı videolar və məlumat paylaşdıqca idarə edənlərlə əlaqə qurur və onlar tərəfindən mükafatlandırılırlar. Komissiya bu qənaətdədir ki, TikToka gətirilən bu cür yeniliklər insanları başqa məqsədlər üçün ələ almaq və uşaqları fərqli yönlərə çəkmək üçün istifadə edilir. Avropa Komissiyası bundan da kifayətlənməyib. TikTokun tətbiqinin əlavə versiyası olan TikTok Lite-a qarşı məhkəmə iddiası qaldırıb. Yeni proqramın əsas üstünlüyü 18 yaşından yuxarı istifadəçilərin videolara baxmaq, bəyənmək və yeni dostlar dəvət etməklə xal və mükafatlar qazanmasına şərait yaratmaqdır. Lite tətbiqindən istifadə edənlər 85 dəqiqəyə qədər videolara baxaraq xal qazana bilərlər. Xallar Amazon çekləri, hədiyyə kartları və müxtəlif digər valyutalara çevrilə bilir. TikTok hazırda dünyada geniş yayılmış platforma olmaqla Avropa
Avropalı gənclərin də gündəlik həyatda əsas məşğuliyyət sahəsinə çevrilib. Görünür, Qərb Çinin bu sahədə onlara üstün gəlməsini həzm edə bilmir. Vaxtilə sosial media sayəsində Rusiyanı sıxışdıran Qərb Çinə məxsus platformanın bu sahədə yeni imkanlarla onun ərazisinə belə nüfuz etməsinə qadağalarla cavab verir. Vəziyyət o qədər ciddiləşib ki, Avropa İttifaqının daxili bazar komissarı Terre Breton TikTok-un hazırda Avropalı gənclər üçün yüngül siqaret qədər zərərli və asılılıq yaradan bir platform olduğunu bildirib. Avropanın Çindən yeni əməkdaşlıq mühiti axtardığı bir vaxtda TikTok-a qarşı bu cür yanaşma sərgilənməsi Pekin və Brüsselin münasibətlərində yeni gərginliklər yarada bilər. Ukraynanın son günlər Rusiyanın bir neçə vilayətinə davamlı hücumları ölkənin Müdafiə Nazirliyini xüsusi plan hazırlamağa məcbur edib. Nazir Andrey Belousov bununla bağlı xüsusi iclas keçirib. Bəs hazırlanan plan nədən ibarətdir, bunu onun öz dilindən eşidəcəyik. Rusiyanın müdafiə naziri Andrey Belousov Belqrad, Bryansk və Kursk vilayətlərinin təhlükəsizliyinin təmin edilməsi məsələlərinə dair iclas keçirib. Nazir bildirib ki, sözü gedən ərazilərin müdafiəsi üzrə koordinasiya şurası yaradılıb. Onun sözlərinə görə, burada məqsəd dövlət sərhədini əhatə edən qoşunların təminatının səmərəliliyini artırmaqdır. Söhbət ilk növbədə digər hüquq-mühafizə orqanları və Belqrad vilayətinin administrasiyası ilə qarşılıqlı əlaqədə qoşunların komandanlıq və idarəetmə sisteminin səmərəliliyinin artırılmasından, məsul vəzifəli şəxslərin müəyyən edilməsindən, əsas vəzifələri yerinə yetirmək üçün əlavə qüvvə və vasitələrin ayrılmasından gedir. Bizim məqsədimiz dövlət sərhədinin mühafizəsi, əhalinin təhlükəsizliyi vəzifələrini həll edən qoşun qruplarına hər tərəfli dəstəyi artırmaqdır. Koordinasiya şurası tələb olunan silah, hərbi və xüsusi texnika ilə hərbiçiləri təmin edəcək. Dövlət sərhədlərində təhlükə artdığı zaman qoşunların yığılmasını, təhlükənin aradan qaldırılmasını həyata keçirəcək. Xatırladaq ki, avqustun 6-sında Ukrayna silahlı qüvvələrinin bölmələri Kursk vilayətinin sərhəd rayonlarına hücum edib. Bu səbəbdən də Kursk və Belqrad vilayətlərinin bir sıra sərhədyanı rayonlarında insanların təxliyəsinə başlanılıb. Avqustun 15-də isə Belqrad vilayətində federal fövqəladə vəziyyət rejimi tətbiq edilib. Rusiyada miqrantlarla bağlı növbəti yenilik gözlənilir. Bu, ölkəyə işləməyə gələn şəxslərin verəcəyi imtahanlarla bağlıdır. Bu barədə ölkə mediası məlumat yayıb, xəbərdə yeni təklifin detalları da açıqlanıb. Rusiyaya işləməyə gələn miqrantların rus dili, tarixi və əsas qanunvericilik fənləri üzrə verdiyi yazılı imtahanlar videoya çəkilə bilər. Bu barədə yerli media ölkənin Təhsil Nazirliyinin göstərişinə istinadən məlumat yayıb qeyd olunub ki, yeni təklif korrupsiya risklərini azaltmaq məqsədi daşıyır. Odur ki, miqrantlar üçün nəzərdə tutulan imtahanın yazılı hissəsində məcburi şəkildə video çəkilişdən istifadə edilə bilər. Məlumatda vurğulanıb ki, Rusiyada xarici vətəndaşların hüquqi status haqqında qanuna dəyişiklik edilməsi təklif edilir ki, bunun məqsədi miqrantların Rusiyada qalmaqlarını leqallaşdırmaq üçün akademik məzuniyyətdən istifadə etmələrini istisna etmək olacaq. Qubernatorlar patent əsasında əmək fəaliyyəti ilə məşğul olan əcəblərin işə götürülməsinə tam və ya qismən qadağa qoyulmasının məqsədə uyğunluğu məsələsində işə götürənlərlə birlikdə işləməyə dəvət olunub. Son vaxtlar dünya yeni virusla üz-üzə qalıb. Söhbət meymun çiçəyindən gedir. Afrika ölkələrində sürətlə yayılan bu virus Ümumdünya Səhiyyə Təşkilatına ciddi narahat etməyə başlayıb. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Qebreyesus Afrikada artan meymun çiçəyi epidemiyası ilə əlaqədar beynəlxalq fəvqəladə vəziyyətin elan edilə biləcəyini bildirib. O, bununla bağlı məsləhət vermək üçün ekspertlər komitəsi yaratmağı düşündüyünü açıqlayıb. Qeyd eləyək ki, ötən ilin sentyabr ayından bəri Kongo Demokratik Respublikasında və digər Afrika ölkələrində virusun yeni aşkar edilmiş variantı səbəbi ilə yoluxma halları artıb. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri BMT-nin Səhiyyə Agentliyinin, Afrika Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzlərinin, yerli hökumətlərin və digər tərəfdaşların epidemiyaya qarşı cavab tədbirlərini gücləndirdiyini bildirib. Türkiyənin İzmir vilayətində meşə yanğınları başlayıb, alov küləyin təsirindən yaşayış evlərinə keçib. Əraziyə yanğın söndürmə briqadaları, xeyli sayda xüsusi texnika və helikopterlər cəlb edilib. Türkiyənin
Türkiyənin İzmir vilayətində meşə yanğınları güclü küləyin təsiri ilə yaşayış evlərinə keçib. Nəticədə 16 ev yanıb, 87 ev və 44 iş yerində təxliyə aparılıb. İnsan itkisi qeydə alınmasa da yaşayış evlərinə ciddi ziyan dəyib. Ərazidə 5 təyyarə, 15 helikopter və çox sayda texnika vasitəsi ilə yanğına müdaxilə edilir. Hadisə yerinə gedən yollarda nəqliyyatın hərəkəti dayandırılıb. Xaçmazda bıçaqlanma hadisəsi baş verib. Rayonun Tel kəndində qeydə alınan hadisə zamanı ata və oğlu bıçaqlanıb. Baş prokurorluq cinayətin detallarını açıqlayıb. Avqustun 17-si gecə saat 2 radələrində Xaçmaz rayon ərazisində bir nəfərin ölməsi, bir nəfərin isə xəsarət alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1990-cı il təvəllüdlü Şəhran Manafzadənin şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı yetkinlik yaşına çatmayan şəxsə bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsi, sonuncunun atası Nurlan Məmməd Rəhimova isə xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə və 29,120.2.7-ci, yəni iki şəxsi qəsdən öldürməyə cəhd maddələri ilə cinayət işi başlanıb. Şəhran Manafzadə iş üzrə şübhəli şəxs qismində tutulub, ibtidai istintaq davam edir. Sədərək Ticarət Mərkəzində bir ailənin girov saxlanılması ilə bağlı xəbərlər yayılıb. Hətta bununla bağlı görüntülər də paylaşılıb. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyi hərəkətə keçib. Lökbatan qəsəbəsindəki ticarət mərkəzlərinin birində yerləşən mağazada bir qrup şəxsin girov saxlanılması iddiası ilə bağlı paylaşılan görüntülər araşdırılıb. Müəyyən olunub ki, görüntülərdəki şəxslər mağazanın icarədarlarıdır və icarə məsələsinə görə mağazanın yeni sahibi ilə aralarında narazılıq yaranıb. Həmin şəxslərin girov saxlanılması ilə bağlı iddialar əsassızdır. Qəbələdə kütləvi zəhərlənmə hadisəsi baş verib. Rayonun Zarağan kəndindəki restoranda qeydə alınan hadisə zamanı toya gələn 55 nəfər qidadan zəhərlənərək xəstəxanaya yerləşdirilib. Hadisə necə baş verib, izləyək. Qəbələdə baş verən kütləvi zəhərlənmə hadisəsi rayonun Zarağan kəndində dayandığımız bu restoranda baş verib. Burada keçirilən toy mərasimi zamanı iştirakçılardan qida zəhərlənməsi şübhəsi ilə xəstəxanaya müraciət edənlər var. Hazırda restoranda araşdırma aparılır. Aidiyyəti qurumlarının əməkdaşları nümunələr götürür. Qeyd edək ki, araşdırmanın nəticəsində məhz hadisənin dəqiq səbəbləri üzə çıxacaq. Biz 14-cü günü toy eləmişik burada. Toy sahibi bütün ərzağını, bütün produktunu özü gətirib. Biz tək boş masa vermişik. Ofisiant vermişik, qabiyon vermişik. Aşbazı belə toy sahibi özü gətiribdi. 15-ci gün saat 7 radələrində mənə zəng elədilər ki, bəs orada nəsə problem olubdu, zəhərlənmə olubdu toydan çıxanlar arasında. Mən də öz iradımı bildirdim ki, yəni biz bu toya çöp verməmişik. Gələn ərzağa siz nəzarət edirsiniz? Bəli, əlbəttə biz nəzarət edirik, baxırıq. Yəni pis olana iradımızı bildiririk ki, pisdir. Amma o turşudan siz şübhələndiniz? Turşudan acı biraz şübhəm olubdu, bəli. Mən onu siz çıxartdıra bilərdiniz də oradan. Yəni belə deyək də toy sahibinə dedik, yəni o da gördü ki, yəni elə bir ciddi bir şey yoxdur. Açıq biz də yəni elə ciddi bir dərəcədə deyildi ki, deyək ki, belədir. Yəni təzə tutulan turşu idi yəqin ki, daha belə deyək. Ərzaqlar, həmin o turşu burada qalınmı? Ondan nümunə götürüb. Onlar hamısı gedibdi toy sahibi ev aparıb. Qida Təhlükəsizliyi Agentliyi nümunəni hardan götürüb? Oradan evdən həyətdən götürüblər. O toy sahibinin həyətindən götürüb. Sumqayıtda ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, şəhər sakini idarə etdiyi avtomobillə 3 piyadanı vurub. Onlardan ikisinin az yaşlı olduğu bildirilir. Sumqayıt şəhəri Zülfəciyev küçəsində Sumqayıt şəhər sakini Əfəndi Nihat Aydınoğlunun idarə etdiyi Chevrolet Aveo markalı avtomobillə nizamlanmayan eyni səviyyəli piyada keçidindən keçən Sumqayıt şəhər sakini Mirzəliyev və Günay Nazim qızı ilə birlikdə iki az yaşlı qohumunu vurmuşdur. Hadisə nəticəsində piyadalar xəsarət almışdır. Piyadalar təcili tibbi yardıma götürülmüş, ambulator xidmət göstərilmişdir. Faktla bağlı araşdırma aparılır.
15.08.2024-cü tarixində saat 17.00 radələrində yol nəqliyyat hadisəsi səbəbilə xəsarət alan 1992-ci il təvəllüdlü qadın cinsli şəxs Sumqayıt tibb mərkəzinin təcili tibbi yardım xəstəxanasına hospitalizasiya olunub. Ona baş beyin sildələnməsi diaqnozu təyin edilib. Pasient xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti orta ağır qiymətləndirilir. Bədənin müxtəlif nahiyələrinin çoxsaylı travmaları diaqnozu təyin edilən 2013 və 2015-ci il təvəllüdlü iki qadın cinsli az yaşlı isə uşaq xəstəxanasına hospitalizasiya olunub. Zəruri tibbi yardımlardan sonra yaxınlarının yazılı iltizamı ilə özəl tibb müəssisəsinə hospitalizasiya olunublar. Bilgəh qəsəbəsi Dəniz küçəsi. Bir vaxtlar bura kölgədə 40 dərəcə filminin çəkildiyi ərazi kimi xatırlansa da, indi tam əksinə heç kim buranı görmək istəmir. Buna səbəbsə ərazidə hökm sürən acınacaqlı və antisanitar vəziyyətdir. Əməkdaşlarımız ərazinin niyə abadlaşdırılmadığını və bu natəmizliyin niyə yığışdırılmadığı ilə bağlı suallara cavab tapmağa çalışıblar. İnanmaq çətin olsa da, bura kölgədə 40 dərəcə isti filminin çəkildiyi Bilgəh qəsəbəsi Dəniz küçəsidir. 1988-ci ilə aid kadrlara baxanda həmin dövrdə ərazinin necə abad vəziyyətdə olduğunu görürük. İndi isə ərazidə antisanitar vəziyyət hökm sürür. Zibil qutuları vaxtı-vaxtında toplanmadığından sakinlər məişət tullantılarını yerə atırlar. Həmçinin zibil toplayan maşın su turbasını partlatdığı üçün vətəndaşların gediş-gəlişinə mane yaranıb. Zibilin bağı suya axır bütün yerə. Gəl boşaldırlar. Evə yersən də ayaqqabıdır, evdə çıxarsın, zibil yiyəli. Kəndin içidir, həm də yolumuz da məhəlləmizin yoludur. Çatdırmırlar yığışını, çox zibil yığılır bura. Buranı söktülər, nəsə düzəltdirdilər, yəni alınmadı nəsə. Ora dəri olub deyənə, hamı zibili tökür ora. Cəmatda da təqsir yoxdur, gör boşluq da hələ bir elə, ona görə qazıyıblar. 5-6 ay bənəcə olub. Və antisanitari yoxdur, xəstəlik ola bilər. Baxmırlar da, özü bura kənd içidir. Gəlib gedən yürüdü. Belə olmaz axı, bu nedir, zibil içindədir, evlərə gedir üstüsü. Sudur patladı, sudur axı, heç baxan da yoxdur. Vətəndaşların sözlərinə görə, zibil qutularının yerinin genişləndirilməsi üçün arxadakı torpaq hissə qazılıb, ancaq həmin hissə abadlaşdırılmayıb. Beləcə, zibil xananın daha çox genişlənməsinə şərait yaradılıb. Nəticədə yoldan keçən hər kəs dolan zibil qutularını görəndə əllərindəki tullantıları ora atır. Sabunçu rayonunun adı çəkilən küçəsində problem bununla da bitmir. Tərk edilmiş binaya bənzəyən mədəniyyət evi baxımsız vəziyyətdədir. Təkcə zibil qutularının yanı deyil, mədəniyyət evinin də önü məişət tullantıları ilə doludur. Bura şəhidin anını daşıyır, yaxşı vəziyyətdə olmalıdır. Yenə də gördüyünüz kimi heç kim baxmır. Hə, bayramlarda gəlib nəsə tədbir keçirdirlər, amma belə vəziyyətdə tədbir keçirdirlər burada, belə pis gündə. Yəni, şüşələrindən də hər şey məlumdur. Məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyətinə müraciət etdik. Quruma ünvanladığımız sualların cavabı isə belə oldu. Zibil daşıyan nəqliyyat vasitəsində yaranan texniki nasazlıq səbəbindən əmələ gələn tullantı yığını 15 avqust tarixində təmizlənib. Tullantıların gündəlik daşınması qrafikinə riayət edilərək 16 avqust tarixində gün ərzində əmələ gələn tullantılar daşınıb. Ərazinin sanitar vəziyyəti və tullantıların daşınması qrafiki nəzarətdə saxlanılır. Belə. Qurumun cavabı, qarşılaşdığımız mənzərə və sakinlərin dedikləri. Hər halda fakt göz qabağındadır. Mədəniyyət evinin hazırki ürəyi ağrıdan mənzərəsi ilə bağlı isə Bakı Şəhər Mədəniyyət Baş İdarəsinə müraciət etdik. Qurumdan bildirildi ki, onların tabeliyində fəaliyyət göstərən Bilgəh qəsəbə mədəniyyət evi dövlət büdcəsindən müəyyən edilmiş vəsait ayrıldıqdan sonra təmir olunacaq. Bizə isə ümid etmək qalır.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Bey vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənə dək özünüzə yaxşı baxın.